Bugün günorta saatlarından başlanan güclü külək İmişli şəhərində ziyansız ötüşməyib. Külək şəhərin bir sıra yerlərində çoxlu ağacları da kökündən qoparıb və ya sındırıb. Gördüyünüz bu ağac sakinlərin ən çox gedib gəldiyi yerdə, bazarın lap yaxınlığında aşıb. Xoşbəxtlikdən aşma zamanı yaxınlıqda heç kim olmayıb. Bəzi yerlərdə isə sakinlərin həyatyanı sahələrini örtən çəpərlər aşıb. Rayon ərazisində elektrik verilişi qeyri-müəyyən vaxta qədər dayandırılıb. Külək bir sıra yerlərdə sakinlərə ziyan vursa da, çox yaxşı ki, xəsarət alan olmayıb. Hazırda İmişli şəhərində və eləcə də kəndlərində güclü külək davam edir. Kənan Şahbələngöv, Azərlayev saytı, İmişli.